Emunov Neyman Bayramoğlu, Göranboy rayonu Qızılazlı qəsəbəsi. 2002-2006-cı illərdə Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm. Bu universitetin bitirdikdən sonra hərbi xidmətə getmişəm. Hərbi xidmətdən qayıdanda mənim arzum orta məktəbdə müəllim işləmək olubdur. Müəllim işləmək üçün Göranboy rayon təhsil şöbəsinə müraciət etmişəm. Rayon təhsil şöbəsində mənə bildirilib ki, İqtisad Universitetini bitirdiyiniz üçün, pedagoji təhsiliniz olmadığı üçün siz məktəbdə müəllim işləyə bilməzsiniz. Bunun üçün mən ikinci ali təhsil almaq üçün Gəncə Müəllimlər İnstitutunda təhsil almışam. 2008-ci ilin sentyabrından ilk dəfə olaraq rayonun Məşədi Qaralar kənd tam orta məktəbinə müəllim göndərilmişəm. Eyni zamanda paralel olaraq yaşadığım Qızıl Hacılı qəsəbə bir sali tam orta məktəbdə. 2008-ci ildən 15 sentyabr 2012-ci il tarixinə qədər mən məktəbdə informatika müəllim işləmişəm. 2012-ci ilin aprel ayında üzürsüz səbəbdən dərs buraxdığım üçün sabiq direktor Maral Məmmədovanın əmri ilə Əmək Məcəlləsinin 70-ci maddəsinin çevbəndi ilə işdən azad olmuşam. Bu maddədən sonra mən yenidən işə bərpa olmamla qədər rayon təhsil şöbəsinə müraciət etmişəm. Orada mənə bildirilib ki, həmin məktəbdə müəllim işləyə bilməzsən, sən sınaq müddətinlə başqa bir məktəbə göndərilməlisən. Ona görə də mənim sənədlərimi hazırlayıb Qızıl Hacılı qəsəbə 2 sali tam orta məktəbinə işləməyimlə əlaqədar sənədləri Təhsil Nazirliyinə göndərmişdi. Təhsil Nazirliyinə göndərilən vaxtı Qızıl Hacılı qəsəbə 1 sali tam orta məktəbinə yeni direktor təyin olunan Məfanət Əliyeva demək mənə bildirdi ki, sən 2008-ci ildən Qızıl Hacılı qəsəbə 1 sali tam orta məktəbində müəllim işləmişsən, sən 1000 manat pul gətir, mən səni müdürlə danışıb, razılaşdırıb öz əvvəl işlədiyin məktəbə bərpa elətdirim. Mən Qızıl Hacılı qəsəbə 2 sali tam orta məktəbinə getdiyim halda məni maddi maraq olduğu üçün öz iş yeni təyin olunmuş, mənim keçmiş işlədiyim Qızıl Hacılı qəsəbə 1 sali tam orta məktəbində mənə 6 dekabr 2012-ci tarixli əmrlə işə bərpa elədi. 6 saat dərs yükü ilə mənim informatika fənni üzrə dərs saatımı verdi, müəllim əmri verdi. Ancaq qanuna uyğun olaraq mən həmin məktəbdə işləyə bilməzəm. 70-ci maddəsinə, Əmək Məcəlləsinin 70-ci maddəsinin çevbəndinə getməliydim, başqa yerdə işləməliydim. Müsbət xasiyyətnamə olduqdan sonra qayıdıb gəlməliydim. Həmin məktəbdə işləməliydim. Qanuna zidd hərəkətlər elədi bu direktor. Demək 2012-ci dekabr ayından 2013-cü ilin oktyabr ayına qədər mən məktəbdə heç bir nöqsanlara yol verməmişəm. Üzürsüz dərs pozmalarım olmayıbdı. Sadəcə olaraq 2013-cü 29 oktyabrda Göranboy rayon təhsil şöbəsinin kadrlar üzrə məsləhətçisi hal-hazırda işdən azad olunub. Əbülfət Məmmədov mənə saxta diplom verdiyinlə əlaqədar olaraq aidiyyatı qurumlara, rayon prokurorluğuna, təhsil nazirinə müraciət etdiyim üçün məni sifariş əsasında məktəbin direktoruna Mətanət Əliyevaya göstəriş vermiş. 1 noyabr 2013-cü tarixdə 1-ci saat dərs dediyim müddətdə hansı ki dərs demişəm, jurnal yazmışam həmən sinifdə, tənəffüs zamanı növbədən kənar pedaqoji şura təşkil edib 2 dəqiqə ərzində məni tənəffüsdə işdən azad edib, heç bir əsas olmadan. Heç mən şurada iştirak eləməmişəm bu pedaqoji şurada, mənim iştirakim olmadan şura təşkil olunub. İndiyə nə qədər mənim barəmdə nə xəbərdarlıq, töhmət, şiddətli töhmət, heç bir şey olunmamışdı. Məktəb Həmkarlar Təşkilatının sədri Nailə İsmailova da məktəb müəllimlərini müdafiə etmək əvəzinə direktorun o yol verdiyi nöqsanlara göz yumdu. Direktorun dediyini təsdiq elədi. Məni heç bir hüquqlarını müdafiə eləmədi. Bununla da mən əsassız işdən azad olundum noyabrın 1-də. Və noyabrın 1-də işdən azad olunduqdan sonra bir neçə yerə də müraciət elədim. Müraciətlərimə baxılmadı. İndi hal-hazırda yenidən mən şikayət ərizələri verdiyim üçün deyilənə görə bu müəllimə, məktəb direktoru Mətanət Əliyevanın ərizəsi alınıbdır rayon təhsil şöbəsinin müdiri tərəfindən. 2016-cı aprel ayından rayon təhsil şöbəmizə əslən Kəlbəcər rayonundan olan Səxavət Məmmədov rəhbərliyə edir. Hörmətli Səxavət müəllim çox obyektiv, ədalətli təhsil müdürüdür. Bu təhsilə rəhbərliyə edəndən az da olsa Göranboy təhsilində irəliləyişlər var. Nöqsanlar aradan qaldırılır. Korrupsiyanın, rüşvətin qarşısı az da olsa alınır.
Ancaq Mətanət Əliyevə kimi məktəb direktorlarının vəzifədə qalması hələ də görən bu təsirinə mənfi təsir göstərir. Mətanət Əliyevə özü rəhmətli rəqibə Rüstəmovanın Qızıl Hacılı qəsəbə 1 saat tam orta məktəbinə rəhbərlik etdiyi dövrdə xüsusi əmri ilə işdən azad olunmuşdu. Bu azad olunduqdan sonra məktəbə qeyri-qanuni yolla müəllim əmri almışdı. Heç bir testdən keçməyərək, təhsil nazirinin testindən keçməyərək, elektron nəzə vermədən, xeyr, iştirak eləmədən birbaşa qanunsuz müəllim əmri almışdı. Ondan sonra da onu 2012-ci noyabrında məktəb direktoru vəzifəsinə təyin eləmişlər. Təhsil Nazirliyinin Daxili Nəzarət Şöbəsinin töhmətini alan belə bir müəllimənin məktəb direktoru vəzifəsinə işləməsi nə dərəcədə düzgündür? Hələ də mən bu suala cavab axtaracağam. Mətanət Əliyeva qanunsuz töhmət ala-ala məktəb direktoru vəzifəsində işləyir. Ancaq mənim heç bir xəbərdarlığım, töhmətim, şiddətli töhmətim olmuyor. Mən əsas işdən azad olmuşam. Hal-hazırda Qızıl Hacılı qəsəbə 1 saat tam orta məktəbin psixoloq vəzifəsinə onun qızı Həsənli Fidan Həsən qızı rəhbəri yerir. Hansı ki, o Bakı Dövlət Universitetinin kitabşünas və informasiya fakültəsini bitiribdir. Psixoloq ixtisası yoxdur. Ancaq anası iddia edir ki, mənim qızım Bakı Dövlət Universitetində bu ixtisasda təhsil aldığı müddətdə 2 il psixologiya dərsi keçibdir. 3 aylıq kurs keçib, sertifikatı var. Mən başa düşə bilmirəm. Əgər psixologiya sertifikatla, aylıq kurslarla əgər məktəbdə psixoloq vəzifəsində işləmək mümkün olarsa, onda ali təhsil müəssisələri nə üçün lazımdır da? Pedaqoji fakültələr onda ləğv olunsun, ali təhsil müəssisələrində bu fakültələr olmasın. Əgər kursla, sertifikatla bu vəzifəni tutmaq olarsa. Mənim də bir neçə sertifikatlarım var. Hətta Təhsil Nazirliyi ilə razılaşdırılmış Statistika Komitəsinin Tədris Mərkəzini kompüter ixtisası üzrə bitirdiyim diplomum var. Onda mənə nə üçün vəzifə verilmir? Vəzifə yox, hələ adicə mənə sıravi müəllim işimə bərpa eləmirlər. Əgər bu sertifikatla, kursla işləmək mümkündürsə, onda işləyək. Mən də işlə təmin olunum. Hal-hazırda onun qızı o vəzifədə işləyir. Yəni o psixoloq 2-3 aylıq kurs keçibdir, sertifikatı var. Özü də Media TV saytına belə bir şey məlumat verib ki, cavab veribdir sorğuya ki, yəni mənim qızım kurs bitiribdir. Ona görə də onun orada işləmək haqqı var, qanuna zidd deyil, qanunudur. Mən bu suallarıma cavab axtarıram. Bunun üçün mən Prezident aparatına, cənab İlham Əliyevə, Prezident Administrasiyasının Humanitar Məsələlər Şöbəsinin yeni təyin edilmiş müdürü Fərəh xanım Əliyevaya, İnsan Hüquqları üzrə müvəkkil Ombudsman Elmira xanım Süleymanovaya, Azad Respublika Təhsil İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin sədri cənab Səttar Mehbaliyevə, dəfələrlə yeni təyin olunmuş Təhsil Naziri cənab Ceyhun Bayramova və digər Maliyyə Nazirliyinə, maliyyə pozuntularına əlaqədar Hesablamalar Palatasının sədri cənab Vüqar Gülməmmədova müraciətlər ünvanlamışam. Deyilənə görə 3 gündür ki, məktəb direktoru Mətanət xanım Əliyevanın ərizəsi alınıbdır. Ancaq ərizəsi alınmasına baxmayaraq, hələ də məktəbin peçatı ondadır, direktor otağında əyləşir. Xahiş edirəm bu barədə də tədbir görülsün, haqq ədalət öz yerini tapsın, mənim müəllimlərin işə qəbul müsabiqəsində iştirak etməyəmə və müəllim işləməyəmə icazə verilsin. Mən bunun üçün cənab prezidentə müraciət edirəm, hətta yeni təyin edilmiş təhsil naziri cənab Ceyhun Bayramova. Mən onu da qeyd etmək istəyirəm ki, hal-hazırda təhsil nazirimizə rəhbərliyən cənab Ceyhun Bayramov, bundan əvvəlki sabiq nazir Mikail Cabbarov İqtisad Universitetini bitiriblər. Hətta təhsil nazirinin müavini hörmətli Firdun müəllim də İqtisad Universitetini bitirib. İqtisad Universitetini bitirən, mən də Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm. Hər hansı bir regionlarımızda fəaliyyət göstərən kolleclərin birində müəllim işləmək üçün dəfələrlə müraciət etmişəm təhsil nazirinə, şöbə müdürü cənab Yaqub Piriyevə, ancaq hələ də mənə heç bir kömək olunmur. Təhsil nazirində dəfələrlə oluram, vətəndaşların qəbul otağında əyləşən və məsul şəxslərdən Elçin müəllim mənə bildirir ki, sən təhsil nazirliyinin bu kollecə müəllim götürməyə səlahiyyəti yoxdur, ancaq onun kollec direktorlarından məsləhət almalısan, onlar səni işə qəbul eləmədi. Mən də onların bir neçə kollec direktorlarının yanında olmuşam, rayonlarda fəaliyyət göstərən. Mənə bildirirlər ki, təhsil naziri icazə versin. Ora gedirəm, belə deyirlər, bura gedirəm, belə deyirlər. Mən bilmirəm ki, ən obyektiv, dolğun cavab harada verilir.
Mən müəllim peşəsini vurğunlayıram. Hər bir Azərbaycan müəlliminə böyük hörmətim var. Müəllimlər qarşısında baş əyirəm. Öz müəllimlərimin əlindən öpürəm. Rəhmətə gedən müəllimlərə Allahdan rəhmət diləyirəm. Çox gözəl çiçəklənən Azərbaycan dövlətimiz var. Cənab prezidentimiz bizi 7 il yaparan yeni bir seçim elədik biz 11 aprel tarixində. Mən cənab prezidentə, xanımı Mehriban xanım Əliyevaya dərin minnətdaram. Bizim də Goranboy rayon icra başçısı cənab Nizaməddin Quliyev həqiqətən də obyektiv, ədalətli bərpa edən, şəffaflığı təmin edən dövlət məmurudur, icra başçısıdır. Mən cənab başçımıza Nizaməddin Quliyevə də minnətdaram. Goranboyda günü-gündən Goranboy rayonumuz günü-gündən inkişaf edir, çiçəklənir. Ulu öndərimizin siyasi kursunun davamçısı cənab prezidentimizə mən minnətdaram. Allahdan ulu öndərimizə rəhmət diləyirəm. Bu qədər, çox sağ olun. Allah sizi razı olsun.